Vaxtınız xeyr olsun, həmdə izləyicilər, bu gün biz sizə Xırdalan şəhərində, Xırdalan şəhərinin tam mərkəzində, tam mərkəzdə, təzə bazara, parka yaxın bir məsafədə qazlı qopfalı 14 mərtəbəli binanın 6-cı mərtəbəsində iki otağın üçə otağı düzəlmə, bəzi əşyalarla bir yerdə satılan mənzil təqdim edirəm. Qonaq otağımızda belə bir geniş qonaq otağı var. Qonaq otağında bu stol olacaq və komodka olacaq. Qalan əşyaları mən sizə videoda deyəcəm. Giriş qapısıdır. Girişdə gördüyünüz bu mebel qalıb, çıxarılmır. Burada mənzilimizin mətbəxidir, şəxsi təmirdir. Mətbəxdən də paltar yığın, xalədinlik və bu gördüyünüz televizor çıxacaq qalan. Stol, stul, mətbəx mebeli, kombi, hər şey qalıb. Burda isə mənzilimizin balkonudur. Balkon yığılıb, cam balkonla hazırdır. Balkonda əlavə şkaf da yığılıb, köməkçi şkafdır. Görürsüz. Gördüyünüz mənzilimizin yataq otağı yerləşir. Yataq otağında görülən bir divandan başqa qalan hər bir əşya qalacaq, çıxarılmayacaq. Ümumi sahə 97 kvadratdır. Şəhər təcrür edirəm, şəxsi təmirdir. Satış məqsədi üçün təmirdir, köçməzdən deyil. Bu gördüyünüz kondisioner də qalır, çıxarılmır. Çox gözəl bir yerdə yerləşir. Qırdalan şəhərinin tam mərkəzindədir. Qazlı qapçalı bir binadır. Burda isə nazirimizə sanitar qovşağıdır. Sanitar qovşağına bütün aksessuarlar quraşdırılıb. Hazırdır gördüyünüz kimi. Burda isə digər uşaq yatağı otağı. Hop belə bir uşaq otağımız var. Bu otağın da ölçüsü yaxşıdır. Burada görən hər bir şey qalır. Görürsüz. Hop belə bir uşaq otağımız var. Kombi sistem çəkilib. Belə bir, -bir. mənzil sahibi. Qapı qoyub Mənzilimizin qiyməti 115.000 manat satışa çıxıb. Sənəd qopçada real alıcıya çox cüzi bir endirim nəzərdə tutulacaq. Yəni qiymətə cüzi bir endirim ediləcək. Ətraflı məlumat üçün bu rəcənə gələ bilərsiniz. Bu günə bu qədər. Sağ olun.